İslam Əməkdaşlıq Təşkilatı ölkələrində dəyişikliklər və transformasiya mövzusunda bu quruma üzv ölkələrin beyin mərkəzlərinin Bakıda keçirilən 3-cü forumu martın üçüncüdə başa çatdı. Forumun yekununda Azərbaycan Respublikasının prezidenti yanında Strateji Araştırmalar Mərkəzi ilə Qazaxstanın, Qırğızistanın, Pakistanın, Tacikistanın müvafiq qurumları və Dialoq və Əməkdaşlıq uğrunda İslam Konfransı Gənclər Forumu ilə anlaşma memorandumları imzalanıb. 2 gün davam edən forum Azərbaycan Respublikası prezidenti yanında Strateji Araştırmalar Mərkəzi və Türkiyə-Asiya Strateji Araştırmalar Mərkəzinin birgə əməkdaşlığı ilə təşkil olunub forumda 70-ə də görək ölkədən 100-dən çox nümayəndə, dövlət və hökumət rəsmiləri, İslam ölkələrində ictimai rəyin formalaşmasında mühüm rol oynayan beyin mərkəzlərinin rəhbərləri Alimlər, yerli və beynəlxalq ekspertlər iştirak ediblər. Forumun 2-ci günü Malayziyanın keçmiş baş naziri Mahathir Mohammadın çıxışı maraqla qarşılanıb. Keçmiş baş nazir hər bir ölkənin inkişafında lider amilin mühüm rol oynadığını xüsusi vurğulayıb, inkişafın perspektivlərinin peşəkar idarəçilik komandasının formalaşmasından asılı olduğunu bildirib. Qlobal maliyyə böhranından xilas olmağın yolları ilə bağlı sualı cavablandıran keçmiş baş nazir bildirib ki, Döhran yaşayan ölkələrin problemlərinin kökündə küllü miqdarda vəsaitlərin xərclənməsi durur. İstehsal olunan məhsullar bazarda satılmır. Çinlilərdən və Yaponlardan fərqli olaraq Avropalılar və Amerikalılar daha yaxşı həyat tərzi sürmək istəyirlər. Maliyyə xidmətləri bazarlarında təlatümlər yaşanır, səhmlərin qiyməti artır. Borc alınması isə problemləri həll etmir. Bunu Yunanistanın timsalında daha yaxşı görməyə ular deyə Mahathir Mohamad bildirib. Qeyd edək ki, Mahathir Mohamad 1981-2003-cü illərdə Malayziyanın baş naziri vəzifəsini icra edib. Məhsonun Malayziya hökumətinə başçılıq etdiyi dövrdə bu ölkə iqtisadi cəhtdən inkişafının ən yüksək zirvəsinə çatıb, köklü iqtisadi islahatlar aparılıb. Tədbirin sonunda İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin beynmərkəzlərinin 3-cü forumunun Bakı bəyannaməsi qəbul edilib. İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin beynmərkəzlərinin 4-cü forumu isə de geçirilecek